Sentyabrun 27-də Laçın dövlət sərhədindən buraxılış məntəqəsində dövlət sərhəd xidmətinin hərbi qulluqçularının sayıqlığı nəticəsində ölkə ərazisinə qeyri-qanuni gələrək qondarma dağlıq Qarabağ Respublikasının dırnaqarası dövlət naziri Ruben Vardanyan Azərbaycandan Ermənistan istiqamətində hərəkət edərkən saxlanılıb. Dövlət Sərhəd Xidmətinin yayımladığı bu fotoda Vardanyandan solda dayanan sərhədçi Laçın sərhəd buraxılış məntəqəsində sərhədçilərin rəisi polkovnik Azər Şirinovdur. İyunun 15-də Laçın sərhəd buraxılış məntəqəsi Ermənlər tərəfindən atəşə tutulan zaman sərhədçilərimizdən ən irəlidə gedən Məs Azər Şirinov idi. O, Azərbaycan bayrağı ordeni, Cəbrayılın və Zəngilanın azad olunmasına görə medalları ilə təltif edilib. Azər Şirinov Vətən müharibəsi iştirakçısıdır.